videonu izlemeden önce kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. Aynişan Quliyeva hayat yoldaşından ayrılıbla. Emektar artist Aybəniz Haşimova, kızı Aynişan Quliyevanın hayat yoldaşı Kenan Əliyevi Instagram'da izlemeden çıxarıb. Ölkə az xəbər verir ki, barələrində boşanma iddiaları yayılan Aynişan Kenan cütlüyünün analoji qərarından sonra Haşimovanın da bu addımı atması yayılan xəbərlərin həqiqətə yaxın olması barədə şübhələri artırıb. Maraqlıdır ki, əməkdar artist də qızı kimi Əliyevlə olan fotoları hesabından silib. Əldə etdiyimiz məlumata görə cütlüyü bir aydan artıqdır ki, ayrı yaşayır. Onların münasibətlərinin qısqancılıq zəminində pozulduğu da iddialar sırasındadır. Sadəcə bu vaxta qədər hər iki tərəf xəbərin mediaya sızmamasına çalışıb. Bildirilir ki, gəncləri barışdırmaq üçün məsələyə Aybəniz Haşimovanın böyük bacısı, xalq artisti Şahnaz Haşimova da müdaxilə etməyə çalışsa da, tərəflər sənətkarın təklifindən imtina ediblər. Müxənnif, blogger Aynişan Quliyeva və həyat yoldaşı Kenan Əliyev bir-birini Instagramda izləmədən çıxarıb. Oxuz xəbər verir ki, bununla onların ayrıldığına dair iddialar yayılıb. Aynişan və idmançı həyat yoldaşı Kenan bir-birlərini Instagramda izləmədən çıxarıblar. Eyni zamanda hər ikisi toy paylaşmalarından tutmuş birlikdə olan digər bütün şəkil və videoları siliblər. Onların bu addımı diqqət çəkib və izləyiciləri tərəfindən müzakirələrə səbəb olub. İzləyicilərin əksəriyyəti cütlüyün ayrılmasını çoxsaylı rəylərlə qeyd ediblər. Cütlüyün izləyiciləri bununla bağlı müxtəlif fikirlər səsləndiriblər. Qeyd edək ki, onlar bu ilin fevralında ailə həyatı qurublar.